Niyam, əslən əsə biz bu günləri istəyirdik ki, sənin üçün bir sürpriz hazırlayaq və bir sürprizlə qarşılaşdıraq. Əslən əsə düzdür, sürprizimiz var. Amma başqa bir sürpriz, iki sürpriz olmalı idi əslən qalsa. İstəyirdik Ərkivana gedək. Nə danışırsın? Hə. Haçan? Getdik. Getmişsiniz? Bizim çəkiliş komandamız bəli getdi. Sizin sinif yoldaşlarınız istədiyi məktəbdə görüşək, çəkiliş eləyək, göstərək. Amma kənardan Ərkivanda sizin oxuduğunuz məktəbin nə gündə olduğunu gördük. Allah sənin ölənlərini rəhmət eləsin, ay qardaş. Və çox təəssüf ki, məktəbin hətta çöldən belə baxanda görmək olduq ki, vəziyyətin nə dərəcədə pisdir. Və elə ona görə də qərar gəldik ki, Təhsil Nazirliyinə müraciət eləyək, məktub yazaq və sizinlə bir yerdə həmin o məktəbə gedək çəkiliş aparaq. Sevə-sevə gedərəm, nə danışırsınız? Nə lazım? Vallahi sevə-sevə deyirəm, gedərəm. Niyə ki? Mən ümumiyyətlə həmin məktəbdə, elə bir kənddə, o boyda kənddə, o qəsəbədə daha doğrusu. Qəsəbə adı belə. Elə bir məktəbdə təhsil alıb və ondan sonra yüksək bal toplayıb universitetə daxil olmaq sözün əsl mənasında qəhrəmanlıq olar. Aycan, dinə niyə? Müəllim gələnə qədər, baxın, müəllimimiz gələnə qədər odun peçiyinə qızdırırdıq ki... Heç də dəyişməyib. Hə, həmin yeni odun peçiydi. Biz çalışıq, icazə alaq və həmin o məktəbi çəkək və göstərək. Təhsil sistemi olduğuna görə təbii ki, biz müraciət eləməli, qanunsuz ixtiyarımız yoxdur məktəbə daxil olmağa, çəkiş aparmağa. Onda uşaqlar donar ki, soyuqdan orada. Necə təhsil alsın, necə oxusunlar, donarlar ki, aynı, soyuqdan. Aynur, bax, misal üçün, dərs danışan yerdə, biliyorsan, pəncərənin içindən inək başını saldı içəri. Zarafat eləmirəm, ha? Zarafat bu gülməli deyil, bu ağlamalı bir şeydir. Yəni, bəli, yəni bəli, buna bəli, gülmək bəli, olmaz. Yəni, o uşaqların o qorxada bilər qəfildən, o soyuqda. Uşaqlar soyuqda. Özdə rayon yerləri, dağlıq yerlərdir də orada. Oturacağı görəsən. Uşaqlar bizim gələcəyimizdir. Onlar gözəl təhsil almalıdır. Onların yerləri isti olmalıdır. İndi özünüz bilirsiniz ki, hava şəraiti dəyişilir. Özdə rayon yeri, kənd yeri. Mən heç vaxt. Hava daha da soyuq olur. Üzr istəyirəm. Heç vaxt da efirə telefon. Ağlamaq lazımdır.